Azərbaycanda kommunal xidmətlərlə bağlı vahid informasiya sisteminin yaradılacağı açıqlanıb. Artıq bu istiqamətdə müvafiq yol xəritəsi də təsdiqlənib. Məlumata görə sistemin yaradılmasına İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyi rəhbərlik edəcək. Beləliklə, artıq bir abunetçi kodu ilə bütün kommunal xidmətləri ödəmək mümkün olacaq. Sistem abonentlərə kommunal xidmətlərlə bağlı məlumatları vahid platformadan əldə etməyə və ödənişləri daha rahat həyata keçirməyə imkan verəcək. Ən başlıcası, istifadəçilər bu sistem vasitəsilə vahid portal üzərindən elektrik, qaz, su, istilik və digər kommunal xidmətlər üzrə borclarını, sərfiyyat göstəricilərini və tarifləri izləyə biləcəklər. Gələcək mərhələlərdə isə xidmət daha da genişləndiriləcək. Mənzil istismar sahəsi, lift, mənzil fonduna dair xidmətlər də bu sistemə inteqrasiya ediləcək. Yəni sistem vasitəsilə kommunal xidmət sahəsində həm də xidmət keyfiyyəti və şəffaflıq əhəmiyyətli dərəcədə artacaq. Bizim media xəbər verir ki, məsələ ilə bağlı qlobal infaza danışan İnformasiya və Kommunikasiya Texnologiyaları Sənayesi Assosiasiyasının idarə heyətinin sədri Elvin Abbasov qeyd edib ki, yeni sistem vasitəsilə artıq insan faktoru aradan qalxacaq. Yəni bildirişin verilməsi, sayğacın şəklinin çəkilməsi, vətəndaş və sahə müfəttişi arasındakı münasibətlər elektronlaşdırılacaq. Həmçinin yeni mexanizm sahəsində əvvəllər tez-tez rast gəlinən ünvan problemləri məsələsi də öz həllini tapacaq. Vətəndaşların vahid ünvanı, vahid abunetçi kodu olacaq. Sədr bu istiqamətdə həyata keçirilməsi nəzərdə tutulan pilot layihələrindən də söz açıb. Sistem 2 mərhələdə. İlkin mərhələdə Bakı və böyük şəhərlərdə pilot layihə şəklində tətbiq olunacaq. Bu versiyalarda uğurlu və uğursuz hallar araşdırılacaq. Ola bilsin ki, kiçik dəyişikliklər edilsin. Qeyd edək ki, yeni sistemlə bağlı sənədin hazırlanması mayın 1-nə, əsas mərhələlərin tamamlanması isə cari ilin sonuna planlaşdırılıb.